Səfir Kim Heng Miyaz etimadnaməsini prezident İlham Əliyevə təqdim etdi. Sonra Azərbaycan prezidenti İlham Əliyev səfirlə söhbət etdi. Kambociyanın Azərbaycana dost ölkə olduğunu deyən dövlətimizin başçısı Azərbaycan tərəfinin münasibətlərinin inkişafında maraqlı olduğunu vurğuladı. Azərbaycanla Kambodja arasında çox yaxın siyasi əlaqələrin mövcud olduğunu deyən dövlətimizin başçısı səfir Kim Heng Miyasın ölkələrimizin biznes dairələri arasında da əməkdaşlığın qurulması işində səylərini əsirgəməyəcəyinə ümidvar olduğunu bildirdi. Prezident İlham Əliyev eyni zamanda humanitar sahədə də əməkdaşlığın genişləndirilməsi üçün yaxşı potensialın olduğunu qeyd etdi. Xoş sözlərə görə təşəkkürünü bildirən səfir Kim Heng Miyas Kambodjanın kral həzrətləri Norodom Sihamoni-ni salamlarını və firavanlıq arzularını nö dövlətimizin başçısına və Azərbaycan xalqına çatdırdı. Prezident İlham Əliyev Naradom Sihamoninin salamlarına görə minnətdarlıq etdi. Onun da salamlarını kral həzrətlərinə çatdırmağı xahiş etdi. Səfir Kim Heng Miyas ölkələrimiz arasında regional və beynəlxalq təşkilatlar çərçivəsində yüksək səviyyədə əlaqələrin olduğunu vurğulayaraq fəaliyyət dövründə Kamboca-Azərbaycan dostluq münasibətlərinin və əməkdaşlıq əlaqələrinin möhkəmlənməsi istiqamətində səylərini əsirgəməyəcəyini diqqətə Bangladeş Xalq Respublikasının ölkəmizdə yeni təyin olunmuş fəvqaladə və səlahiyyətli səfiri Qosal Azam Sarker əsası ulu öndər Heydər Əliyev tərəfindən qoyulan Azərbaycanın enerji siyasətində əldə etdiyi uğurlarda Prezident İlham Əliyevin müdriklik siyasətini yüksək qiymətləndirdiklərini vurğuladı. Qeyd etdi ki, səfirlik fəaliyyəti dövründə ölkələrimiz arasında münasibətlərin inkişaf etdirilməsi üçün əlindən gələni edəcək. Səfir etimadnaməsini Prezident İlham Əliyevə təqdim etdi. Prezident Ilham Əliyev ölkələrimiz arasında beynəlxalq təşkilatlar çərçivəsində yaxşı siyasi dialoqun aparıldığını vurğuladı və Azərbaycanın Qoşumma Məhəlləkatına sədrlik müddətinin 2023-cü ilədək uzadılmasında Bangladeşin göstərdiyi dəstəyə görə minnətdarlığını bildirdi. Dövlətimizin başçısı Azərbaycanın Qoşumma Məhəlləkatına sədrliyi dövründə üzv ölkələrin maraqlarının qorunması, COVID-19 ilə mübarizə Vaksinlərin ədalətli bölgüsü sərhəsdə fəal şəkildə böyük üstünlüklər göstərdiyini qeyd etdi. Prezident İlham Əliyev tarixi torpaqlarımızın Erməni işğalından azad edilməsi məsələsində həm Qoşulma Məhəlləcəti, həm də İslam Əməkdaşlıq Təşkilatı çərçivəsində Azərbaycanın haqlı mövqeyinin Bangladeş tərəfindən dəstəkləndiyini yüksək qiymətləndirdi. Dövlətimizin başçısı Qosal Azam Sarkerin səfirlik fəaliyyəti dövründə ölkələrimiz arasında münasibətlərin inkişafına və iqtisadi əməkdaşlığın prioritetlərinin müəyyənləşməsi üçün töhfə verəcəyinə ümidvar olduğunu bildirdi. Bangladeş Xalq Respublikasının ölkəmizdə yeni təyin olunmuş səfiri Qosal Azam Sarker ölkəsinin Azərbaycanla münasibətlərə böyük önəm verdiyini. Filippin Respublikasının ölkəmizdə yeni təyin olunmuş Fevqalda vəsailətli səfiri Maria Yelena Alqabri Filipin prezidenti Rodrigo Roa Duterte-nin və xalqının salamlarını dövlətimizin başçısına çatdırdı. O, Filipinin dövlət başçısının ölkələrimiz arasında əlaqələri genişləndirmək istədiyini vurğuladı. Səfir etimadnaməsini prezident Ilham Əliyevə təqdim etdi. Dövlətimizin başçısı Filipin prezidenti Rodrigo Roa Duterte-nin salamlarına görə minnətdarlığını bildirdi, onun da salamlarını Filipinin dövlət başçısına və xalqına çatdırmağı xahiş etdi. Prezident Ilham Aliyev Azərbaycanın da Filipinlə əməkdaşlığı o cümlədən ticarət əlaqələrini genişləndirməkdə maraqlı olduğunu bildirdi. Dövlətimizin başçısı ölkəmizin qoşulma məhərecatında sədrliyinin 2023-cü ilədə də uzadılması və bu təşkilat çərçivəsində Azərbaycanın irəli sürdüyü təşəbbüslərə, xüsusilə vaksinlərin ədalətli bölgüsü ilə bağlı təşəbbüsə Filipinin verdiyi dəstəyə görə minnətdarlığını bildirdi. Prezident Ilham Aliyev Qoşunma Məhərcatının sədri kimi Azərbaycanın mövqeyinin həmişə üzv ölkələrin maraqlarının qorunması və əlaqələrin möhkəmləndirilməsindən ibarət olduğunu vurğuladı. İkitərəfli münasibətlərə gəldikdə dövlətimizin başçısı siyasi və iqtisadi sahədə əlaqələrin fəaliyyətləşdirilməsi, iqtisadi ticarət münasibətlərinin qurulmasının vacibliyini qeyd etdi və Maria Yelena Alqabrenin səfirlik fəaliyyəti dövründə Ölkələrimiz arasında əlaqələrin möhkəmləndirilməsinə töhfə verəcəyinə ümidvarlığını ifadə etdi. Filipin Respublikasının ölkəmizdə yeni təyin olunmuş Fövqəlada vəsailətli səfiri Maria Yelena Alqabri ilk növbədə Prezident İlham Əliyev və Azərbaycan xalqını Zəfər günü və ərazi bütövlüyünün bərpa olunması, həmçinin Milli Dirçəlik günü münasibəti ilə təbrik etdi. Maria Gerena Algabre səfirlik fəaliyyətində Azərbaycanla Filipin arasında həm ikitərəfli, həm də çoxtərəfli müstəvidə siyasi, iqtisadi əməkdaşlığı eləcə də insanlar arasında əlaqələrin inkişafı istiqamətində səylərini əsircəməyəcəyini dedi. Səfir Azərbaycan prezidentinin təşəbbüsü ilə COVID-19-a həsr olunan video-konfrans formatında zirvə toplantısının BMT Baş Assambleyasının xüsusi sessiyasının keçirilməsinin və bu günlərdə BMT Baş Assambleyasında COVID-19 və vaksinlərə dair qəbul olunmuş qətnamənin əhəmiyyətinə toxundu. Maria Yelena Alqabri həmçinin Azərbaycanın uğurlu iqtisadi inkişaf modeli haqqında danışaraq ölkəmizin bu nailiyyətlərinin beynəlxalq təşkilatların hesabatlarında mütərəqqi nümunə kimi əks olunduğunu qeyd etdi.